Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Bugün sizə çantamda nə var videosu çəkirəm. Bilirəm ki, hər kəsin çox bəyəndiyi bir videodur. Çünki maraqlıdır kimin çantasında nə var, nə daşıyır. Əgər sizə də maraqlıdırsa, keçək videoya. Deməli, bu çantanı mən keçən il Mango'da endirimdən əldə etmişdim. Və demək olar ki, bu çantanı çox istifadə edirəm, çünki çox rahatdır mənə. Düzdür, arada bir iki gün dəyişiklik etsəm də, yenə də bu çanta çox rahat olduğu üçün çox zaman bu çantanı istifadə edirəm. Arxasında heç bir cibi yoxdur. İçi bu şəkildədir. İçində sadəcə olaraq kiçik bir cibi var və heç bir cibi yoxdur. Əlimə necə gəldi, elə də başlayacağım. Çantadan ilk çıxan, çanta boyda olan pul kisəmdir. Bu pul kisəmi artıq dəyişdirəcəm. Çox yekədir, buna görə bir çox çantaları istifadə edə bilmirəm. Amma çox rahatdır bu pul kisəsi mənə, həm də ki, düşərlidir. Ona görə də dəyişdirmə biraz mənə çətin olsa da dəyişdirəcəm. Bunu səhv etmirəmsə, Pinkdən əldə etmişdim. Sonra təbii ki, yaş salfetka vazgeçilməzimiz. Bu yaş salfetkanı çox bəyəndiyim üçün yalnızca bundan əldə edirəm. Yəni, sizə tövsiyə edirəm, baxarsınız. Quru salfetkalar, vazgeçilməzimiz. Bir ədəd daraq, bir tərəfi nazidir, bir tərəfi qalın. İkisi birində deyəni çox rahatdır. Bir ədəd əl kremi. Bu, The Body Shop-un əl kremidir. Çox bəyənirəm bunu. Təbii ki, qış aylarında əllərimiz çox quruduğu üçün hər dəqiqə əl kremi istifadə etmək məcburiyyətinə qalıram. Xüsusən də mənim kimi ekstra qur dərniniz varsa, mən əl kremlərini çox bitirirəm. Demək olar ki, evin hər yerində də əl kremi qoymuşam ki, əlim quruduğu zaman istifadə edim. Çantamda da hər zaman kiçik boy The Body Shop-un əl kremləri olur. Çox bəyənirəm, nəmləndirməsi çox yaxşıdır və yapışqan hissi buraxmır əllərdən. Son olaraq, böyük hissədə kiçik boy ətirlərdir. Əli Guerlain, daha sonra Givenchy-nin son çıxan ətirlərindən 2 ədə tester. Yenə Guerlain və İstanların bu ətirlər çox rahat olur, yəni çantaya atmaq üçün. Ona görə də hər zaman çantamda belə ətirləri daşıyıram. Və böyük gözü bitirdik. Keçirəm kiçik gözə. Deməli, 2 ədəd dodaq boyası və 1 ədəd dodaq qələmi var. Son günlər çox istifadə etdiyim dodaq qələmi və dodaq boyası. Bunlar Rimmel markasına məxsusdur. Sabina mağazalarına əldə edə bilərsiniz. 050 nömrə qələm və çox gözəl nude olan 700 nömrə trendsetter rəngidir. Çox əladır teksturası, yumuşaqlığı, qalıcılığı. Rəngi xüsusilə çox gözəldir, ona görə də son zamanların ən sevimli məhsullardır. Bir dənə də Zebalm-ın Mitt Matte dodaq boyalarının Charming rəngidir. Bu da mənə səhvlərin birindən hədiyə olaraq gəlmişdi. Bu rəngi çox bəyəndim. Daha sonra bir ədəd AirPod qulaqlıq, qulaqcıq, avtobus kartı, pul, olmazsa olmazımız, saqqız. Və güləcəksiniz amma bir ədəd ürək dərmanı, ağrı kəsici, gülməyin. Daha sonra qəpiklər. Bunları çıxartmaq ehtiyac yoxdur və çox təəssüf ki, sumkada qırılmış qaş üçün daraq. Niyə qırılmışsan, sən mənə lazım olursan. Bu qədər. Çantamın içindəkilər bitdi. Ümid edirəm ki, videomu bəyəndiniz. Bəyəndinizsə, like düyməsini sıxmağı və kanalıma abunə olmağı unutmayın. Hansı videoları görmək istəyirsinizsə kanalımda, aşağılarda şərhlərdə qeyd etsən, çox sevinərəm. Başqa videolarda görüşərik. Hələlik!